Geride koyduğumuz 2020-ci il Azerbaycan'ın uğurlu sosial siyasetiyle yadda kaldı. Sosial təminata yönelen vesayetlerde ciddi artımlar oldu. Tekçe müharibə dövründe sosial tedbirler şehitlerin ve itkin düşen hərbiçilerin aileleri, ermeni terroruna zarar çekenler ve müharibə iştirakçılarıyla beraber ümumilikdə 6000-ə dək şəxsi əhatə edib. 750 şəhidin 1850-dən çox ailə üzvünə pensiya, müavinət, təqaüd təyin edilib və proses hələ də davam edir. Şəhid ailələri və müharibə əlillərinin mənzil və avtomobillərlə təmin edilməsi istiqamətində işlər aparılacaq. Büdcə paketi çərçivəsində Prezidentin təşəbbüsü ilə şəhid ailələri, müharibə əlilləri, Azərbaycanın milli qəhrəmanı və vətən müharibəsi qəhrəmanı adı verilən şəxslər və digər qruplara xüsusi qayğı olaraq onlarla bağlı bir sıra ödənişlərdə artımlar nəzərdə tutulub. Aylık 2000 manat, yəni bu Azərbaycan şərtləri və qiymət səviyyəsi çərçivəsində əhəmiyyətli ödənişlərdir. Yəni müharibə iştirakçılarına dövlətin qayğısını göstərir. Həm də hal-hazırda şəhid ailələrinə və şəhidlərin müharibəyə qədərki olan borclarının Mərkəzi Bank tərəfindən verilmiş tövsiyə və tapşırıqlar əsasında kommersiya banklarına olan bütün kreditlər hökumət hesabına tam olarak silinmişdir ki, bu öhdəlişlərin bağlanması şəhid ailələrinin əlavə maliyyə yükündən canlarının qurtarmasına imkan verir. Bundan əlavə həm şəhid ailələrinə, həm qazilərə, o müxtəlif klassifikasiyalar üzrə, həm müharibə veteranlarına dövlətin birbaşa aylıq sosial ödənişlərdə, müavinətlərdə olacaq ki, bu dövlət büdcəsinin sosial xərclər hissəsində əhəmiyyətli xüsusi çəki təşkil edəcək. Pandemiya ilə əlaqədar 2020-ci ildə məşğulluq və sosial rifaha dəstək üzrə tədbirlər əhalinin təqribən 5 milyon nəfərini əhatə edib. 190 manat bir dəfəlik ödəmə proqramının əhatə dairəsi 3 dəfə artırılaraq 600 min şəxsi əhatə edib. Sərtləşdirilmiş karantin rejimi tətbiq olunan rayon və şəhərlər üzrə 350 milyon manat vəsait ayrılıb. Hazırda isə 600 min şəxsə bir dəfəlik ödəmənin verilməsinə başlanılıb və bu məqsədlə 114 milyon manat ayrılıb. İnsanların baxmayaraq ki, 80%-nə qədər pandemiya və sərt karantinlər dövründə işləmirdilər, bunların əmək haqqının saxlanmasına, yəni dövlət öz məşğulluğunu, öz sektorunda məşğul olan əhalinin hamısının maaşını saxladı. Baxmayaraq ki, onlar bir müddət işləmədilər pandemiya sərt karantinlər dövründə. Üçüncü istiqamət oldu bu birbaşa özəl sektorda işləyən işçilərin dəstəklənməsinə və pandemiyadan zərər almış sektorlarda və sahələrdə işləyən şirkətlərin dəstəklənməsinə ki, bu şirkətlər işçilərin işdən çıxartmasına, yəni həm işlərin bağlanması ilə əlaqədar, həm dövriyyənin aşağı düşməsi ilə əlaqədar ixtisarlara getməsinlər. Dövlət bu sərt karantinlər dövründə şirkətlərin işçi siyahısına uyğun olaraq ödədişləri əmək haqqının tam həcmdə 2 dəfə ödəməklə geri qaytardı. 2020-ci ilin əvvəlindən etibarən pensiya, müavinət və təqaüd ünvanlı sosial yardım üzrə əhaliyə ötən ilin müvafiq dövrünə nisbətən 1 milyard manatdan artıq vəsait ödənilib. Bu artımın 700 milyon manatdan çoxu pensiya, qalanı müavinət, təqaüd ünvanlı sosial yardım üzrə ödənişlərdəki artımlardır. Yanvar-noyabr aylarında pensiya, müavinət və təqaüd ünvanlı sosial yardım üzrə ödənilən vəsait 5 milyard 264 milyon manat təşkil edib. Pensiyaların orta aylıq məbləği 14% artaraq 300 manat təşkil edib. Vətəndaşlara ödənilən sosial müavinətdə 18% artım olub. 11 ay ərzində 494 min nəfərə 563 milyon manat həcmində sosial müavinət ödənilib. 289 min nəfərə 299 milyon manat həcmində prezident təqaüdü verilib. Baxanda büdcəyə, büdcənin ikinci belə deyək də, əhəmiyyətli hissəsi bu əmək haqqlarının ödənişidir, sosial ödənişlərdir, müavinətlərdir ki, xüsusən də müharibə və müharibədən sonra yaranmış vəziyyətlə əlaqədar bu tip xərclərin 2021-ci ildə də artacağı gözlənilir. Müharibənin nəticələri ilə əlaqədar verilən müavinətlər və belə deyək də, sosial ödəmələr 2021-ci ildə də əsas rol oynayacaq. Bütöv büdcəmizin 39% 2021-ci ildə həm bu ilin nəticələrinə görə, həm də ümumiyyətlə illər üzrə hökumətin sosial yönlü siyasətinin nəticəsi olaraq birbaşa sosial layihələrin maliyyələşdirilməsində gedəcək ki, 2021-ci ilin büdcəsində nəzərdə tutulan bu məbləğ ötən ildən 0,6% çoxdur. 11 ayda 2,3 min əlilliyi olan şəxsə reabilitasiya xidmətləri göstərilib. Bu qəbildən olan 300-dən çox şəxsə bir dəfəli maddi yardım ayrılıb.